Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aktrisa Sona Hanım Əliyeva qalmaqalı sözleriyle gündeme gelip. Bakıvs haber verir ki, aparıcı Amir Xəlilin gəl danış verilişinə qonaq olan aktrisa rayonlardan Bakıya axın edən gənclərin çox aldığını, bu səbəbdən də artıq şəhərdə nəfəs ala bilmədiyini vurğulayıb. Sona Hanımın bu sözleri müzakirələrə səbəb olub. Onu səsləndirdiyi fikirlər onlayn platformalarda paylaşılaraq tənqidlərə səbəb olub. Ətraflı videoda